Hörmətli izləyicilər, Müdafiə Nazirliyi, Milli Müdafiə Universitetinin tabirində fəaliyyət göstərən xüsusi təyinatlı təhsil məsələləri ilə bağlı sinsə çəkilişlərimiz davam edir. Sinsə çəkilişlərimizin növbəti hissəsi isə Hərbi Dəniz Qüvvələrində davam etdiririk. Daha ətraflı Milli Müdafiə Universitetinin İctimai Əlaqələr Bölməsinin rəisi Polkovnik Leytenant Rəman Şərfəliyə məlumat verəcək. Çox sağ olun, Səhət müəllim. Həqiqətən də maraqlı bir mövzuya toxunmusunuz. Bizim vətəndaşlarımızı maraqlandıran suallardan da biri budur ki, hərbi təhsil müəssisəsini bitirdikdən sonra Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin tabeliyində fəaliyyət göstərən hansı qoşun növlərində öz xidməti fəaliyyətlərinizi davam etdirəcək? Bu qoşun növlərindən də biri Hərbi Dəniz Qüvvələridir. Məlumat üçün bildirmək istəyirdim ki, Heydər Əliyev adına hərbi institutun və Bakı, Gəncə, Naxçıvan hərbi kollecilərini bitirən məzunlar Azərbaycan Respublikasının Xəzər dənizinin də milli maraqlarının qorunması, neft-qaz çıxarma platformalarının mühafizə və müdafiəsinin təşkili, həmçinin əlverişli əməliyyat rejiminin saxlanması məqsədi ilə Hərbi Dəniz Qüvvələrinin arsenalında olan gəmilərdə gəmi komandiri, gəmi komandirinin müavini, həmçinin digər vəzifələrdə öz xidmətlərini davam etdirirlər. Yaxşı oldu ki, biz Hərbi Dəniz Qüvvələri haqqında hörmətli izləyicilərimizə məlumatlar verdik. Çox istərdik ki, növbəti çəkilişlərimizi Müdafiə Nazirliyinin digər qoşun növlərində həyata keçirək. Məsələn, ən çox maraqlı suallardan da biri hərbi hava qüvvələrinin hərbi hissələri ilə bağlıdır. Ümid edirəm ki, növbət çəkilişlərimiz izləyicilərimiz üçün çox maraqlı olacaq. Milli Müdafiə Universitetinin tabeliyində fəaliyyət göstərən xüsusi təyinatlı təhsil müəssisələri haqqında silsilə çəkilişlərimiz davam edir. Növbəti çəkilişimizin ünvanı Azərbaycan Hərbi Hava Qüvvələrindədir. Azərbaycan Hərbi Hava Qüvvələrində xidmət etmək istəyən abituriyentlərin çoxlu sayda sualları var. İlk öncə məlumat vermək istərdim ki, hal-hazırda ölkəmizdə Milli Müdafiə Universitetinin tabeliyində fəaliyyət göstərən xüsusi təyinatlı təhsil müəssisələrinə qəbul prosesi həyata keçirilir. Məlumat üçün bildirim ki, qəbul prosesi aprel ayının 1-dən aprel ayının 30-una dək nəzərdə tutulmuşdu. Lakin abituriyentlərimizin çox sayı müraciətlərini nəzərə alaraq qəbul prosesi mayın 30-una dək uzadılmışdır. İlkin olaraq hansı təhsil müəssisələridir? Bu təhsil müəssisələri haqqında məlumat verim. Heydər Əliyev adına hərbi lisey, Cəmşid Naxçıvanski adına hərbi lisey. Bakı, Gəncə, Naxçıvan hərbi kollecləri. Azərbaycan Tibb Universitetinin hərbi felçer və hərbi həkim ixtisası üzrə hərbi tibb fakültəsi, Heydər Əliyev adına hərbi institut. Bu təhsil müəssisələri hal-hazırda abituriyent qəbulunu həyata keçirir. Haqlı olaraq abituriyentlərimizi maraqlandıran suallar meydana çıxır. Heydər Əliyev adına hərbi institutu bitirən məzunlar Azərbaycan ordusunun digər qoşun növləri kimi Hərbi Hava Qüvvələrində də öz xidməti, fəaliyyətlərini davam elətdirirlər. Biz hal-hazırda Hərbi Hava Qüvvələrinin en sayılı hərbi hissəsindəyik, çəkiliş həyata keçiririk. Gördüyümüz bu helikopter Mi-17 helikopteridir. Abituriyentlərimizin arasında pilot olmaq arzusunda olan abituriyentlərin sayı çoxluq təşkil edir. O nöqtəyi nəzərdən sizlər belə qərara gəldik ki, Hərbi Hava Qüvvələrində çəkiliş həyata keçirək və onlar özləri gələcəkdə harada xidmət edəcəklər, görsünlər. Bugünkü müsahibimiz, hərbi pilotumuz, vətən müharibəsi iştirakçısı Rəvan Pirquliyevdir. Cənab kapitan, bu helikopterin və sizin döyüş tapşırığınız haqqında zəhmət olması məlumat verərdiniz. Hal-hazırda heyət komandasında əylətdiyimiz Mi-17 bir helikopteri 2-ci vətən müharibəsində bir çox döyüş tapşırıqları yerinə yetirmişdir. Əsas döyüş tapşırıqları düşmənin canlı qüvvəsini, direktli texnikasını dəqiq məhv etmək, quru qoşunlarına havadan yaxın atəş dəstəyinin verilməsi, sanitar və axtarış xidmətlərinin yerinə yetirilməsi, kəşfiyyat və radiaktiv mübarizə uçuşlarının aparılması, qoşunlarla döyüş texnikasının aparılması uçuşları olmuşdur. Mənim qarşıma qoyulan döyüş tapşırığı döyüş meydanında yaralı qardaşlarımızın təxliyə edilməsi və təhlükəsiz məntəqələrə çatdırılması idi. Bu döyüş tapşırığı nə qədər çətin və məsuliyyətli olsa da, bizim əldə etdiyimiz bilik və bacarıqlar bu tapşırıqların öhdəsindən layiqincə gəlməyə bizə şərait yaratdı. Cənab kapitan,
son dövrlərdə abituriyentlərin daha çox marağını cəlb edən ixtisaslardan biri də demək olar ki, aviasiya, pilot sahəsi olur. Bu mövzuda sizin abituriyentlərə nə tövsiyəniz ola bilər? Zəhmət olmasa, öz fikirlərinizi və tövsiyənizi abituriyentlərlə paylaşarız. Azərbaycan Respublikasının ərazi bütövlüyünün qorunması hər bir Azərbaycan vətəndaşının borcudur. Hərb sənətinə yiyələnmək istəyən, xüsusilə hərbi pilot peşəsinə gəlmək istəyən müdavim və gənclərimizə əsas tövsiyəm odur ki, öz nəzəri biliklərini daim artırsınlar və təkmilləşdirsinlər, fiziki tərbiyələrinə, psixoloji və sağlamlıq durumlarına daim nəzarət etsinlər. Necə deyərlər, sağlam bədəndə sağlam ruh olur.